ve Çet camaatının örüş torpa sahəsi niyə və hansı maddi marağa görə icra edilmir? Bizə köməkdarlıq edilsin bu Çet camaatının örüş torpa sahəsi bu imkanlı şəxslərdən və bu imkanlı şəxslərin arxasında duran məmurların əlindən alıb bizim torpağımızı ümumi istifadəmizə qaytarılsın. Ağdam rayon Çullu kənd sakini Azər Allahverdiyev bildirir ki, o 2017-ci ildə örüş sahələrinin sərhədlərinin müəyyən edilməsi və kənd sakinlərinin ümumi istifadəsinə verilməsi üçün məhkəmədə iddia qaldırıb. Məhkəmə həmin ildə iddianı təmin etsə də sonradan onlara müxtəlif bəhanələr gətirilərək bu günə qədər heç bir tədbir görülməyib. O iddia edir ki, sözügedən örüş torpaq sahəsi bəzi imkanlı şəxslərin və onları himayə edənlərin istifadəsindədir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək həmin yerlərin kənd sakinlərinin istifadəsinə verilməsini xahiş edir. Müraciətim ondan ibarətdir ki, mən 2017-ci ildə Ağdam rayon məhkəməsinə iddia ərizəsi ilə müraciət etmişdim ki, örüş torpaq sahəsini bizə tanısınlar. Və həmin torpaq sahəsinin sərhədləri müəyyən edilib, ümumi istifadəyə verilsin. Bəli, Ağdam rayon məhkəməsi 2017-ci ildə məhkəmə qərarını, yəni iddiamı təmin etmişdir, göründüyü kimi. Və 2017-ci ildən, demək olar ki, 2023-cü ilin sonuncu məktubları qeyd olunur burada. 14.4.2023-cü ildə. Mənə ünvanlanmış məktubdur. Hər dəfə müxtəlif bahanələr gətirilir. Həmin örüş torpaq sahəsinin nə sərhədləri müəyyən edilir. Elə gördüyümüz kimi, bax belə, qondarma məktublar göndərilir. Daşınmaz əmlak deyir icralıqdır. İcra deyir daşınmaz əmlaklıqdır. Demək olar ki, bir-birinin üstlərini atırlar. Bizi belə deyək, narahat edirlər, hər dəfə müxtəlif bahanələr gətirirlər. Ona görə də mən buradan üzüm tuturam cənab prezidentimizə, Ali Baş Komandanımıza. Xahiş edirəm, bizim bu videoya diqqət yetirilsin və Kənd camaatının örüş torpaq sahəsi niyə və hansı maddi marağa görə icra edilmir? Xahiş edirəm, yenə deyirəm, cənab prezidentimizdən, Ədliyyə Nazirliyindən, Ali Məhkəməmizdən və Respublikamızın baş prokuroru Kamran Əliyev cənablarından bizə köməkdarlıq edilsin bu kənd camaatının örüş torpaq sahəsi bu imkanlı şəxslərdən və bu imkanlı şəxslərin arxasında duran məmurların əlindən alıb bizim torpağımızı ümumi istifadəmizə qaytarılsın.